Sen niye durufsan? Durufsan ne diye gelirim. Başım sağ pul vermiştim, onu kaytarma. Hara gelirsin? Herde işim var, değilim pulu kaytarma. Pulu niye yersin? Az o pul kafein pulu değil, pazarlığın pulu. Sağ değilim ama pulu kaytarma. Bəs sən gelip danıştın axı. Dedin əvəzinə başka adam getdi. Başka adam getdi deyən o pulu mənə hədiyə vermədilər, pulu qaytarma abi. Hara gedirsən e? Pul sənin nəyinə lazımdır? Lənət sağ kör şeytan. Fəridə, acından ölürəm. Gedirəm yemək yeməyə, pulu qaytar deyirəm. Ha, burada verirlər də yemək. Az buranın yeməyi yeməkdir, gedirəm xaş yeməyə, deyirəm pulu qaytar. Cəmal, icazəsiz getmək olmaz. Sərvinaz xanım sənə kağızı verməli. Fəridə, məni qışqırtma burada. Sağ deyirəm pulu qaytar. Sərvinaz xanımından akşam danışmışam. Gələr yazar, kağızı götürüb özündə saxlayarsan. Pulu qaytar, tez elə işim var. Allah. Sən nə vaxt çıxsan? Birazdan növbəni təhvil verib gedəcəm. Sərvinazı görməmiş getmə. Düzdür. Sərvinaza deyərsən ki, bir-iki saatə gəlin. Hara gelirsən, Fərdə. Evdə o. Ləzzətli bir sürpriz. Axşam sana demiştim de, sensin. Ləzzətli bir sürprizim var.